Xeyirli olsun dəyərli izləyicilərimiz. Qəbələ rayonunun özündə, Qəbələ Əyləncə Mərkəzinə yaxın Mirzə Fətəli Axundov küçəsində belə bir gözəl bağ evimiz satışa çıxarılıb. Qeyd edim, bağ evimiz 3 sotda inşa olunub, paket kupçadır. Evin də torpağın da sənədləri tam qaydasındadır. Həyəti ilə yaxından tanış olaq. Burada gələcəyinə sol hissəsində hovuz inşa eləyə bilərsiniz. Sağında evin besetka hissəsi var. Burada da bir boşluq ərazisi var. Buranın da gələcəyinə nəsə bir şey yarada bilərsiniz. Evimiz 2 mərtəbədən ibarətdir. Əşyalı olaraq satılacaq. Bismillah. Evin içərisinə daxil olaq. Birinci mərtəbədə bir yataq otağı, bu hol hissə, zal hissəni eləyiblər. Bir dənə də mətbəxdən ibarətdir. Otaqları göstərək zəhmət olmasa. Kombi sistemidir dəyərli izləyicilər. İran pesti əlavə qoyublar. Yəqin ki, soyuq olub ona görə. Cüt qat tikilmiş evdir. İkinci mərtəbə səhv eləmirəmsə tək qatdır, amma aşağı cüt qatdır. Yuxarıda deyəsən, yox, yuxarı tək qatdır. Burada kombi sistemi quraşdırılıb, kombi otağı. İkinci mərtəbə ilə sizi tanış edim, dəyərli izləyicilər. Qiymətlə bağlı zəng eləyirsiniz. O videonun altına qeyd edəcəm. Nömrəmizə zəng eləyirsiniz, inşallah gəlirsiniz, baxırsınız, qiymətinə ətraflı məlumatı verirəm. Yəni belə qeyd edim ki, buradakı qiymətlərə baxan dəyərindən aşağı satılır. Buranın sanuzel hamamı ikinci mərtəbədədir. Buradadır. İkinci mərtəbədə 2 yataq otağı var. O birinci yataq otağı dəyərli izləyicilər. Bu da ikinci yataq otağı. İkinci mərtəbədə olan. Və buradan da gözəl kondisioner kimi quraşdırılıb. Dağa olan super mənzərəsi var. Dəyərli izləyicilər, siz də Qəbələdə əmlaklarla bağlı nə sualınız olsa, heç bizdən alqı-satqı etməsəniz də problem yoxdur. Nə sualınız varsa zəng eləyə bilərsiniz, cavablandıra bilərik. Buranın da qiymətini zəng eləyirsiniz, telefonda deyəcəm. Sağ olun, salamatda qalın.